Böyük Britaniyadakı azərbaycanlılar arasında da vətənə təxliyə gözləyənlər var. Lakin Bakı-London reysi ilə uçuşlar mayın sonuna dək dayandırıldığı üçün onların charter reysi ilə nə vaxt Azərbaycana gətiriləcəyi vaxt dəqiq bilinmir. Ümumiyyətlə, bu ölkədə sərt karantin qaydaları mövcud deyil. Aprelin 8-də qeydə alınan virusa yoluxmanın pik adından sonra bir neçə gündür yoluxmanın tempi qismən səngiyib. Lakin hökumət ehtiyat edir ki, əgər karantin rejiminə tezliklə son qoyularsa pandemiyanın ikinci dalğası başlaya bilər. Son rəqəmlərə görə Böyük Britaniyada koronavirusa yoluxanların sayı 160 mindən, ölənlərin sayı isə 21 mindən çoxdur. Yoluxanlar və vəfat edənlər arasında azərbaycanlılar varmı? Ümumiyyətlə, soydaşlarımızla əlaqələndirmə necə qurulub? CBC telekanalının suallarını Azərbaycanın Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı səfiri Tahir Tağzadə cavablandırır. Tahir müəllim, hər vaxtınız xeyir, xoş gördük sizi. İndi olduğunuz ölkədə, Böyük Britaniyada, vəziyyət necədir? Böyük Britaniyada vəziyyət gərgin olaraq qalır. Hal-hazırda ölkədə ölənlərin sayı 21.600 keçib. 21.678. Daha dəqiq, bugün də 586 nəfər vəfat edib. Ümumiyyətlə, yoluxma halların sayı 160 mindən yuxarıdır. Bir problemi var bu statistikaya. Qocalar evlərində və sosial mərkəzlərdə, öz evlərində vəfat edənlərin sayı daxil deyil. Yəni, burada olan hesablamalara görə, ümumiyyətlə, dünyada yaşayan insanların sayı 30 mindən 40 min arasıdır. Yəni, vəziyyət gərgin olaraq qalır. Son günlərdə bu yoluxma, həstəxanaya çatdırılma, ölü sayında ardıcıl azalma müşahidə olunur və bu məncə müzbəl bir xaldır. Yəni, hamısını çox belə pessimistik işıqda görməməliyik. Ümumilikdə Avropa üzrə təəssüflər olsun, xəstəlikdən ən çox ölüm sayının bəlkə də Britaniyada olacağı proqnozlaşdırılır. Britaniyada bu çox bir kədərləndirici bir xaldır. Britaniya, Böyük Britaniya, ABŞ, İtaliya, İspaniya və Fransadan sonra dünyada 5-ci ölkə olub, hansında ölümlərin sayı 20 min rəqəmi keçib. İlk vaxtlar biz Britaniyada bu virusa bir qrip virusu kimi yanaşma var idi və sürü immuniteti siyasəti yürüdülürdü. Elmi proqnozlar elə idi ki, 23 martda bəyan olunmuş siyasət, yəni konkret virusa mübarizəyə yönəlmiş addımlar ayın 7-sinə, yəni mayın 7-sinə qədər yalnız davam edəcək. Amma görsənir ki, real vəziyyət aya məcburiyyəti yaradır. Təəssüflər olsun, amma karantina nəzəri burada Böyük Britaniyada nisbətən zəifdir və insanlar da qaydalara o qədər çox riayət eləmirlər. Təsəvvür edə bilərsiniz, ən pik vaxtında, haradasa 7-8 gün bundan qabaq, 30 nəfərdən yuxarı insan Victoria Parkında yığışıb kriket oynayırdı. Yəni, sosial məsafə saxlama məsələsi çox gərgin bir şeydir. Və polis hansısa tədbirləri görəndə insanlar özlərinin və bu çox məsələ mən toxunacağım birazdan. Yəni, insanlar öz insan hüquqlarının sübut eləməyə çalışırlar və elə bil ki, onların nöqteyi nəzərdən polis gördüyü addımlar qeyri-qanuni görsənir. Son günlərdə havaların istiləşməsi ilə bağlı həmin bu tendensiyalar daha da artmaqdadır. Karantin yumuşadılması barədə rəsmilər hələlik məlumat vermir. Dünən ölkənin baş naziri Boris Johnson rəsmi qəmərgaha qayıdandan sonra ilk bəyanatla çıxış eləyib və həmin bəyanatda qeyd eləyib ki, ikinci dalhadan, ikinci pikdən çox narahatdırlar. Sosial məsafə saxlamaq yəqin ki, ilin axırına dək lazım olacaq. Bəzi əlamətlər mayın 7-sindən sonra yumşalma olacağını deməyə əsas verir. Yəni, 16 apreldə karantin ikinci dəfə uzadılanda yumşaldılma üçün 5 əsas şərt irəli sürülmüşdür. Və həmin bu 5 şərti mən istəyirdim sizin üçün sadalayım. Birinci, milli səhiyyə sistemi vəziyyəti tam şəkildə idarə edilməlidir. İkinci, ölü sayında ardıcıl azalma prosesi baş verməlidir.
Üçüncü, hastalığa yoluxma sayında azalma baş verməlidir. Dördüncü, koronavirus analizlərin sayı çoxalmalıdır. Və beşinci, axırıncısı, yumşalmanın ikinci pikə səbəb olmamalıdır. Biz aprel sonuna doğru bu şərtlərin əksəriyyəti demək olar ki, yerinə yetirilir. Tam ödənilmiş hesab eləmək olmaz, amma yaxınlaşır bu mövqeyə. Britaniya may ayının əvvəllərində vaksin səylərinə pul toplanması üçün iki virtual global summitə ev sahibliyi edəcək. Və ümumiyyətlə, mən qeyd eləmək istəyirdim ki, vaksin işlənməsində və həmin bu sahədə fəaliyyətində Böyük Britaniya həddən artıq fəaldır. Həddən artıq böyük addımları edir. Birinci, biz götürsək beynəlxalq kampaniyanı, Böyük Britaniyanın maliyyə töhfəsi bütün ölkələrdən yuxarıdır. Səhv eləmirəm, sən 750 milyon dollardan gedir. Hal-hazırda ölkə daxilində görülən addımlar. Oxford Universitetində hal-hazırda üzərində işlədikləri vaksin sentyabr ayına dək hazır olmalıdır. Yəni hesablamalar belə deyil ki, proqnozlar elədir. Hal-hazırda insan testləri başlayıb və gözlənilir ki, həmin bu vaksin 80-85%-dan effektiv olmalıdır. Lakin Britaniya Xarici İşlər Naziri Dominic Raab dediyi kimi, vaksin ilin sonundan test hazır olmayacaq. Çünki tam hazır olandan sonra, bütün testləri keçəndən sonra gerək vaksinin istehsal olunması kifayət qədər səviyyədə olsun ki, dünyada müxtəlif ölkələrə çatdırılmalı olsun bu vaksin. Mümdüniyyə Səhiyyə Təşkilatının tövsiyələri göstərir ki, karantin yumuşadılması üçün 3T, yəni 3T siyasəti irəli aparmalıdır. Bu, ən optimal metoddur. Testing, tracing, treating. Analiz ünsiyyətdə olan şəxslərin müəyyən edilməsi, onların özünün təcrid edilməsi və həstənin müalicə edilməsini, yəni bu üç məsələni ehtiva edir bu yanaşma. Britaniyada bunun üçün xüsusi mobil proqram işlənilir. Amma yenə də bəzi qeyri-hökumət təşkilatları deyirlər ki, insanların izlənməsi, onların kontaktların izlənməsi əsas insan hüquqlarına zid gəlir. Yəni, düzdür, bu məsələdə hökumətin səlahiyyətləri genişdir və bu səlahiyyətlər parlament tərəfindən hökumətə verilib. Amma bu da, belə deyim, hüquqi nöqtəyi nəzərdən bir problem ola bilər. Britaniya alimləri həstələnib sağalmış insanların qan plazması ilə işləyirlər və çalışırlar həmin qan plazmasının üstündə işləyib müalicəsində istifadə eləsinlər. Bildiyiniz kimi 21 aprel 2020-ci il tarixində Britaniya parlamenti fasiləsindən sonra işə qayıdı. Yəni, amma bu işə qayıtması, belə deyim, hissəvi xarakter daşıyır. Westminster sarayında, yəni Britaniya, Böyük Britaniyanın Lordlar Palatası və İcmalar Palatası işlədiyi yerdə zalda yalnız 50 nəfərin olması icaza 50 nəfərin olmasına icaza verilir. O ki, qaldı digərlərə onlar tələbat üzrə video konferans yolu ilə qoşulurlar. Zoom proqramı ilə. Britaniya sərhədləri indiyənə kimi bağlamayıb. Yəni, ən ağır günlərdə, ən pik günlərdə İtaliyaya, İspaniyaya, Çinə, İrana təyyarələr uçurdu. Gəlirdi də, gedirdi də. Karantin yumşalansa, hal-hazırda dünən baş nazir demişdi ki, Boris Johnson qeyd eləmişdi ki, iki məsələyə çox güman ki, razılıq verəsi olmalıdır Britaniya ictimaiyyəti. O da ki, screening, yəni insanların, gələnlərin bədən qızdırmasının ölçməsi aeroportda və gələnlərin iki həftəyə könüllü özünə təcridə keçirilməsidir. Bax, bu təsvir etdiyiniz mənzərə, bu reallıqlar altında səfirliyimiz işini necə qurub? Davam edərək onu deyim ki, müxtəlif soydaşlarımızın rəylərindən, paylaşdıqları statuslardan biz bilirik ki, səfirlik, şəxsən siz özünüz, səfirlik əməkdaşları və hətta ailə üzvləriniz Azərbaycan icması ilə çox sıx işləyirlər. Və bu koordinasiya işi necə qurulub? Bizim soydaşlarımızla necə əlaqələri siz qura bilmişsiniz? Operativlik nə dərəcədədir? Onların istənilən vaxt səfirliyə müraciətləri hansı formada tənzimlənir? Bizim səfirliyimiz həm ölkəmizin, ölkə rəhbərliyinin, Xarici İşlər Nazirliyinin göstərişlərinə və operativ qərargahın göstərişlərinə uyğun olaraq və həmçinin burada olan sosial məsafə saxlanması tələblərinə uyğun olaraq fövqəladə rejimdə işləyirik. Mən özüm şəxsən hər gün işə çıxıram. Düzdür, hərdən polislə bununla bağlı
hoşa gelmez müzakirələrimiz olur, amma bu da işin bir hissəsidir. O ki, qaldı səfirin işçilərinə, onlar növbə ilə işləyirlər. Yəni, hər gün burada bir diplomat və bir texniki əməkdaş mövcuddur səfirlikdə. Qalanlar, yəni distansiyadan, yəni evlərindən işləyirlər. İnternet, Skype, WhatsApp vasitəsilə əlaqə saxlayırlar və nəzərə alaraq ki, London doğrudan da həddən artıq böyük şəhərdir. Amma belə götürsək, səfirliklərin, işçilərin əksəriyyəti səfirliyə yaxın bir məsafədə yaşayır və lazımi halda səfirliyin tam kollektivi səfirlikdə 40-45 dəqiqə ərzində yığıla bilər. Bizim qaynar həddlərimiz 24-7 rejimində çalışır və biz çalışırıq həm vətənlərimizlə daim olaraq əlaqə saxlayaq. İndi səfirliyin sosial şəbəkə hesabları var, səfirliyin internet səhifəsi əlbəttə ki, mövcuddur. Onlar da tez-tez yenilənir və həmin sosial hesablarda və internet səhifəmizdə həmin qaynar həddlərin nömrələri mövcuddur. Ki, qaldı bizim həm soydaşlarımıza təəssüflər olsun, yoluxma halları var. Mənə konkret 4 hal məlumdur. 3 nəfər həstəxanadan evə buraxılıb, sağalıblar. Biri hələ ki həstəxanadadır və vəziyyəti orta ağırdır. O ki qaldı bizim soydaşlarımıza mən bir məsələni də qeyd eləmək istəyirdim. Bilirsiniz, Böyük Britaniyada müəyyən PPE deyirlər buna. Yəni maskalardır, əl şeyidir, sanitar gellərdir. Bunların təmin edilməsi ilə problemlər mövcuddur. Xüsusən birinci 7-10 gün ərzində və biz daima çalışırdıq. Burada yaşayanlarla əlaqə saxlayaq, burada yaşayanlara dəstək olaq. Böyük Britaniyada kifayət qədər azərbaycanlı tələbə təhsil alır. Onlarla işi necə qurmuşsunuz? Ehtiyacı olanlara necə kömək göstərilir? Çox sağ ol, bu çox vacib bir sualdır. Çox vacib və çox yerli bir sualdır. Bilirsiniz, mən üçün əsas fərq ondan ibarətdir ki, digərlər, burada ezamiyyətdə, uzun müddətli ezamiyyətdə olanlar, bura misal üçün daimi yaşayışa keçənlər, söhbət ailələrdən gelir. Tələbələrə gəldikdə bunlar gənc insandılar və onlar təkdirlər. Təbii ki, səfirliyə müraciət edənlər arasında tələbələr elə bil ki, üstünlük təşkil edir. Britaniya onların daimi yaşayış yeri deyil, dediyim kimi və onlar burada müvəqqəti yaşayırlar. Azərbaycana qayıtmaq, ev kirayəsini ödəmək, sayra ilə bağlı problemləri kifayət qədər çoxdur. Bilirsiniz ki, Azalın ən son bağladığı beynəlxalq reisi London reisi olub. Axırıncı uçuş 2 apreldə baş vermişdi. Pandemi yanından ən son Azal reisinə dək səfirlik əməkdaşlarını mən şəxsən səfirin əməkdaşlarını həmişə çağırırdım tələbələrlə sıx ünsiyyətdə olsunlar. Mən özüm demək olar ki, gündə 7-8 dəfə tələbələrlə danışmasam, elə bil ki, gün çox sakit keçdi. Biz çalışırdıq ayın ikisinə qədər. Bütün bu reislərə, bildiyiniz kimi son həftələrdə reislərin sayı azalmışdı və həftələr 3 yox, cəmi 1 reis baş vermişdi. Biz çalışırdıq həmin bu reislərə tələbələri, xüsusən də Londondan kənar yaşayan tələbələri vaxtında çatdıraq Heathrow havalimanına. Dəfələrlə avtomobilləri göndərmişdik digər şəhərlərə. Çalışırdıq onları çatdıraq, çalışırdıq düz qeydiyyata qədər yox, düz təyərə qədər çatdıraq bu tələbələri. Əmin olaq ki, bunlar sağ salamat təyirdədirlər. Onların müraciətləri əsasında biz çalışırdıq hər tərəfli dəstək olaq onlara. Bildiyiniz kimi, Britaniyada yaşayan həmətlərimizdən sosial yardımlarla bağlı müraciətlər bir qədər azdır. Yəni, buna səbəb çox sayılıdır. Misal üçün, Böyük Britaniya hökuməti tərəfindən kimin imkanı yoxdur kiray pulunu ödəməyə, 3 aylıq müddətinə kiray pulunu hökumət ödəyir. İş yerini itirənlərin, böyük əksəriyyətin 3 aylıq maaşının 80%-ına qədər furlough deyirlər burada,
maaşı ödenilir. Yani burada olanların, daima yaşayanların, tekrar edelim, vəziyyəti bir qədər diğer ülkelerle müqayisədə ve diğer ülkelerde məskunlaşmış Azerbaycan diasporuna müqayisədə hasandır. Tələbələrə gəldikdə bunların vəziyyəti həqiqətən də biraz problematikdir və biz çalışırıq digər səfirliklərimiz kimi bir siyahını qurub həmin bu Bakıya, Azərbaycana qayıtmaq istəkləri olan insanların siyahını daim olaraq yeniləşdirək və mərkəzə çatdıraq. Tahir müəllim, bugünə nə qədər adam təxliyə ilə bağlı cavab gözləyir və onların təxliyəsi üçün charter reisinin təşkili ilə bağlı danışıqlar aparılır mı? Bizim siyahımızda hal-hazırda 23 nəfər var və bir məqamı da xüsusi vurğulamaq istəyərdim. Çünki Azərbaycana hal-hazırda hansısa evakuasiya şəklində qayıtması 2 həftəlik karantinə girmək deməkdir. Və digər ölkələrdən çoxlu sayda bildiyiniz kimi soydaşlarımız Azərbaycana qayıtmaq niyyətindədirlər və karantin imkanlarımız Azərbaycan elə bil ki, hər hansısa digər ölkəsinin kimi karantin imkanlarımız sonsuz deyil. Yəni karantin konkret müəyyən bir məsələdir və orada olan yerlərin sayı da müəyyəndir, limitlidir. Karantin yerləri açıldıqca əlbəttə ki, təxliyə işləri həyata keçirilir və keçiriləcəkdir. Bütün bunları xüsusi koordinasiya işləri tələb edir. Biz düşünürük, digər səfirliklərimiz kimi hökumətin müəyyən etdiyi siyasətə uyğun hərəkət edək. Yəni, bizim addımlarımız hansısa formada operativ qərargahın səylərini, ölkə rəhbərliyin səylərini undermine eləməsin, yəni onların səylərinə zid çıxmasın. Təhliyə uçuşları haqqında səfirliyə məlumat daxil olan kimi biz əlbəttə ki, həmin bu siyahıda olan insanlara həbər dərhal verəcəyik. Hələ isə mən vətəndaşlarımıza çalışıram izah edeyim ki, ən məqsədə uyğun, ən düzgün hərəkət olardı. Britaniya hökumətin virusla bağlı tətbiq etdiyi qaydalara, gigiyena qaydalarına tam şəkildə riayət etmək. Biz onlarla daim olaraq ünsiyyətdəyik və daim olaraq dəstək olmağa hazırıq. Tahir müəllim, bizə vaxt ayırdığınız və mühüm məqamlara toxunduğunuz üçün təşəkkür edirəm. Çox sağ olun, özünüzü qoruyun. Minnətdaram sizə, siz də özünüzü qoruyun. Bu böhran ki, indi baş verir. Onun nəticələrini aradan qaldırma mümkündür. İqtisadi potensiala vurulan zərbəni aradan qaldırma mümkündür. Fərdi bizneslərə və ya hansısa sənayə sahələrinə vurulmuş ziyanı aradan qaldırma mümkündür. Bunları hamısını bərpa eləmə mümkündür. Yalnız bizim ətrafımızda olanları, soydaşlarımızı, əzizlərimizi, qohumlarımızı kim, Allah qorusun, dünyanı değişir, kim bizdən artıq deyil və ya kim ölə bilər, onları bərpa eləmə mümkündür. Özümüz və yaxınlarımızı, sevdiklerimizi qoruyun. Çox sağ olun, təşəkkür edirəm.